Baxın bax qardaşlar, Astanovkada yatıb. Yazıq şabab saatda zülümlə soğuğun altında. Altına sumkaları zadatıb veşmiş o. Qalanlar da yığılışıb burada. Heç kəs, sən Allah hamd olsun, bunların içində yəni heç kəs yatmayıb. Səhər əkmanmı, odun qırağında yandırıb dayanmış. Bir maşınımız var, onun içində 20 dənə adam var. Bizim tərlə yatıblar. 10 nəfərdə maşın bizi atdı, çıxdı, getdi. Bizim pulumuz yoxdur, yəni qalmış o burada. Bəzi adamların pulu var, gedib kəntə kəsədə qalırlar. Pulumuz olmadığı üçün qalmışıq o ocağın qırağında. Sağ olsun, burada da bir Dağıstanlı qardaşlar var, gətirdilər. Yenə bir iki termos çay verdilər, içdik. Allah razı olsun. Hamımız bir-bir qanıq. Biz istəyirik ki, dövlətimiz bizə bir kömək eləsin, bizi buradan keçirsin, Azərbaycana aparsın. Rusiyanın polisləri deyir ki, bizi dövlə, sizin öz dövlətiniz deyir, öz... Danışın, qardaşlar, öz dövlətiniz bıraxmır deyir. Yəni bizim dövlət bıraxsa, biz keçə bilərik koluna, bunlar bıraxırlar. Bunlar bizə, Rus polisləri gətirib bizə kömək eləyir, sok alır, çörək alır. Sağ olsunlar, vallı. Bizim polislər ama bizi bıraxmır çıxar. Səfərini dedilər, qeydiyyat dedilər, 20 gündür qeydiyyatdan keçmişik, hələ bir səs səda yox. Zəng edirik, bizi də başdan eləyirlər, daha bilmirlər nədir. Qalmışıq yollarda. Pis gündə qalmışıq. Bir suqqadə çörək yemək. Bu Albert qardaşımız. Valla, baba, bu qardaş var ha. Polislərdən xahiş elədi. Polislər yəni bizə çay, çörək zər. Bizə sokaqlar verdilər. Sağ olun. Sağ olsun. Yani bakın da nəzərə alın, bir şey eləmək lazımdır.